Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Bəli, xəbərlərin vaxtıdır, amma əvvəlcə qısa anonslarımız var. İzləyək. Oo, aman Allahım! Bu çox şeydir. Beyler, hala sallanmıyoruz, beyler. Hala sallanıyor. Qardaş ölkə Türkiyə 2 həftə sonra yenidən zəlzələ şoku yaşadı. Bu dəfə də dağıntılar altında qalanlar oldu. Ölən və yaralananlar var. ASTV Xəbər hadisə yerindən canlı bağlantılarda hansı məqamlara diqqət çəkəcək? Torpaqların işğaldan azad edilməsi ilə bir çox qaranlıq məqamlarında üst açıldı. Qətlə yetirdikləri azərbaycanlıları kütləvi məzarlıqlarda bastırıb, üzərini isə minaladılar. Düşmən bilir ki, insanlar öz yaxınlarının məzarlarını gəlib axtaracaqlar. Həmin ərazini çoxlu sayda minalarla çikləndirib. ASTV Xəbərdə hansı məqamlardan agah olacaqsınız? Laçın-Xankəndi yolunda etirazların 72-ci günüdür. Şuşadan birbaşa bağlantımız var. Rusiyanı döyüş meydanında məğlub etmək mümkün deyil. Vladimir Putin Federal Məclisə müraciətində daha nələr dedi? ASTV Xəbərin Moskvadan birbaşa bağlantısında hansı detallara diqqət çəkiləcək? Bəs Brüsseldə NATO, Avropa İttifaqı və Ukrayna arasında üç tərəfli formatda keçirilən görüşdə hansı qərarlar alındı? BMT Təhlükəsizlik Şurası Şimali Koreyaya qarşı. Dünyanın gələcək aqibəti necə olacaq? Çindən birbaşa bağlantımızda mövcud vəziyyətlə bağlı bəzi məqamlara aydınlıq gətiriləcək. Ramiz Novruz vəfat etdi. Xalq artisti ilə vida mərasimi keçirildi. İndi isə təfərrüatıyla. Ölkəmizin növbəti diplomatik uğuru kimi tarixə düşən Münxen Təhlükəsizlik Konferansında və bu çərçivədə təşkil edilən panel iclasda beynəlxalq aləmə bir daha bəyan olundu ki, Azərbaycan regionda sülh və təhlükəsizliyin təmini üçün gərəkən bütün addımları atır. Ermənistan isə yürütdüyü qeyri-müstəqil siyasəti ilə prosesi ləngidir. Prezident İlham Əliyevin konferansda uğurlu diplomatik qələbəsi bir daha göstərdi ki, regionun gələcəyini Azərbaycan müəyyən edir. Azərbaycanın və onun liderinin bu məsələdə mövqeyi qəti və prinsipialdır. Davamlı əməkdaşımız Südabə Cahangirinin şərhindən izləyəcək. Münxen Təhlükəsizlik Konferansı çərçivəsində keçirilən görüşlərdə və plenar iclasda Prezident İlham Əliyev regionda baş verən həqiqətləri, o cümlədən son iki ayda Laçın-Xankəndi yolunda davam edən etiraz aksiyaları ilə bağlı məlumatları beynəlxalq ictimaiyyətin diqqətinə sübut və faktlarla çatdıraraq, Ermənistanın siyasi rəhbərliyinin dünya birliyini çaşdırmaq üçün Azərbaycana qarşı apardığı təbliğatı ifşa etdi. Dekabrın 12-sindən bizim vətəndaş cəmiyyəti fəallarımız keçid məntəqəsində gələndən indiyə dək 2500-dən çox nəqliyyat vasitəsi, o cümlədən Rusiya sülh məramlılarının və qırmızı xaçın təmsilçilərinin yük maşınları keçib. Qabağdan demək olar ki, 100 pasiyent qırmızı xaç tərəfindən müalicə üçün Ermənistana aparılıb.
Beləliklə, açıq yol olduğu halda biz bunu necə blokada adlandıra bilərik? Prezident İlham Əliyev Ermənistanın dəhlizlə bağlı manipulyasiyalarına son qoymaq üçün kifayət qədər əsaslı statistika səsləndirdi. Dövlət başçısının sübut və faktlara əsaslanan çıxışından sonra Ermənistanın baş naziri Nikol Paşinyan nəinki heç bir tutarlı argument gətirə bilmədi. Əksinə, uşaq kimi şikayət edərək yazıq görkəm aldı. Bilirsiniz ki, bu yaxınlarda Dağlıq Qarabağdan olan erməni uşaqlar avtobusla Laçın dəhlizi vasitəsilə səyahət etməyə çalışanda onların qarşısı kəsilib. Maskalı Azərbaycanlı şəxslər avtobusa daxil olublar. Uşaqlar qışqırıblar. Paşinyan bu cavabı ilə bir daha nümayiş etdirdi ki, Ermənistan heç vaxt müstəqil olmayıb. Bugün də müstəqil siyasət yürüdə bilməyən Ermənistanın lideri kimlərinsə diktəsi ilə sülh prosesini ləngitmək üçün məzlum görkəmi, müxtəlif əsassız bəhanələri ilə özünü gülünc vəziyyətə qoyub kömək dilənir. Eyni zamanda artıq hər kəsə bəllidir ki, Ermənistanı Xankəndində yaşayan ermənilər deyil, həmin torpaqlardakı təbii sərvətlər maraqlandırırdı. Çünki 30 il işğal zamanı Ermənistan təbii sərvətlərimizi oğurlayıb talamaqla məşğul olub. Laçın dəhlizi ilə separatçılar üçün Xankəndiyə silah, sursat, mina daşıyıb. Ona görə də artıq dünya erməni yalanlarına, məzlum yalvarışlarına inanmır. Həm də Azərbaycanın qəti və prinsipial mövqeyi hər kəsə bəllidir. Və biz Qarabağdakı erməni icmasının nümayəndələri ilə praktiki təməslara başlamağa hazırıq. Və bugün dövlət katibi Blinkenin qarşısında mən Ermənistandan olan həmkarıma bu barədə dedim. Lakin biz bunu o zaman edə bilərik ki, Rusiya vətəndaşı, cinayətkar oliqarx, Avropada çirkli pulların yuyulmasında əli olan şəxs Vardanyan bizim ərazimizi tərk etsin. Münxendə Prezident İlham Əliyevin tutarlı cavabları qarşısında aciz qalan Nikol Paşinyan ölkəsində də sərt tənqid olunur. Siyasi şərhçilər bunu Paşinyanın Münxen rüsvayçılığı adlandırır. Özünü beynəlxalq arenada apara bilməyən, çıxış zamanı söz axtararkən qaşınan, qulaq asmalı olduğu zaman uşaq kimi mikrofonla oynayan Nikolun hərəkətlərindən, acınacaqlı və aciz görünüşündən, naşı və səriştəsiz dövlət başçısından utanırlar. Südabə Cahangirli, Ceyhun Vaqifoğlu, ASTV Xəbər. Torpaqların işğaldan azad edilməsi ilə bir çox qaranlıq məqamlarında üst açıldı. Qətlə yetirdikləri azərbaycanlıları kütləvi məzarlıqlarda bastırıb, üzərini isə minaladılar. Düşmən bilir ki, insanlar öz yaxınlarının məzarlarını gəlib axtaracaqlar. Həmin ərazini çoxlu sayda minalarla çikləndirib. ASTV Xəbərdə hansı məqamlardan agah olacaqsınız? Türkiyə və zəlzələ. Ötən axşam Hatayda baş verən növbəti yeraltı təkanlar və nəticə etibarilə dağıntı, insan tələfatının olması qardaş ölkədə yenidən hamıya bir həyəcan yaşatdı. Bir daha gözlər onsuz da zəlzələdən ən çox zərər görən Hataya yönəldi. Biz də orada indi vəziyyətin necə olduğunu bilmək istəyirik. Buna görə də Hataydan bizimlə birbaşa bağlantı olan xüsusi müxbirimiz Yalçın Tahiroğluya bağlanacaq canlı. Yalçın, hər vaxtınız xeyir olsun. Efirdə siz eşidirik sizi, buyurun. Hər vaxtınız xeyir Samirə. Əsrin fəlakəti 10 vilayəti əhatə edirdi. Daha sonra Elazığ'ın da həmin siyahıya əlavə edilməsi ilə 11 vilayət təbii fəlakət bölgəsi hesab edilir. Onların arasında yeganə olaraq Hatay qısa müddət ərzində bu fəlakəti 2 dəfə yaşadı. Dünən axşam saatlarında saat 20:04-də 6.4 bal şiddətində ikinci zəlzələnin yaşandığı Hatayda insanlar yenidən təşvişə düşdü, yenidən küçələrə axın etdilər və ilk zəlzələ nəticəsində qəza vəziyyətinə düşən binalar da dünən axşam saatlarında yerlə bir oldu. Bu gördüyünüz iki bina dünən axşam saatlarına qədər hələ də qəza vəziyyətində də olsa buradaydı, lakin bunun kimi binalar da çoxdur. Dünənki zəlzələdən sonra bir çox binada yerlə bir oldu. Həqiqətən Hatay haqqında jurnalistlərin dediyi həyalət şəhər ifadəsi heç bir mübaliğə yoxdur. Gerçəkdən bu şəhəri gəzərkən həyalət şəhərin nə olduğunu görə bildik, biz bunun şahidi olduq. Böyük dağıntılar var, ancaq ümid də var. Bugün Prezident Rəcəb Tayyip Ərdoğan
təbii fəlakət bölgəsini yenidən ziyaret etdi, bir sıra çıxışlar, bəyanatlar verdi və bir il ərzində şəhər mərkəzlərini də, kəndləri də yenidən ayağa qaldıracaqlarını bildirdi və bir il ərzində binalar və kənd evləri daxil olmaqla 270 min ailənin artıq evlə təmin ediləcəyini bildirdi. Digər tərəfdən bu evlər də artıq yeni prinsiplərlə, yeni meyarlarla tikiləcək. Ekologiya, Şəhər Salma və İqlim Dəyişikliyi Naziri Murad Kurum bunun bugün ilk tezislərini açıqladı. Evlər ilk olaraq təbii fəlakət riskinin olmadığı, ehtimalının olmadığı ərazilərdə tikiləcək, sağlam zəmin, zəminin keyfiyyətinə diqqət ediləcək. Eyni zamanda yerli hakimiyyət orqanlarının rəhbərləri, qeyri-hökumət təşkilatları və yerli ziyalılar, elm adamları bu məsələyə cəlb olunacaq, onlarla məşvərət ediləcək. Ən böyük meyarlardan biri isə insanların, vətəndaşların vəziyyəti nəzərə alınacaq, onların mənafeləri nəzərə alınacaq, onların çətin vəziyyətdə qalmaması üçün bütün tədbirlər görüləcək. Bu bəyanatlar, bu tədbirlər yer qalan insanlara, sağ qalan, xilas edilən insanlara da yeni ümidlər verir. Onlarla bugün biz görüşdük. Gələcəyə artıq ümidlə baxmağa başlayıblar, baxmayaraq ki, çətin fəlakətdən sonra, çətin fəlakətin şokundan çıxmadan dünən yeni bir zəlzələ yaşadılar. Ancaq yenə də onlar yardımlardan, dövlətin dəstəyindən, bir çox yerlərdə artıq çadırlar qurulub, biraz yiyena ilə bağlı çətinliklər var. O da sanitar qovşaqları yetərsizdir o insanların sayına görə. Ancaq onunla bağlı da tədbirlər görülür. Həm yerli qüvvələr səfərbər olub, həm beynəlxalq yardımlar gəlib. Bizi görən insanlar Azərbaycanın dəstəyini, Azərbaycanın yardımını olduqca minnətdarlıq hissi ilə qeyd edirlər. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin göstərişi ilə, birinci vitse prezident Mehriban Əliyevanın tapşırıqları ilə göndərilən yardımlar, xilas edicilərimizin burada fəaliyyəti və Azərbaycan xalqının da səfərbər olması burada olduqca yüksək qiymətləndirilir. Yeri gəlmişkən Türkiyənin kütləvi informasiya vasitələri də gün boyu bu mövzuya dəfələrlə müraciət edirlər. Azərbaycanın yardımları burada yüksək qiymətləndirilir. Hatay'dan reportajlarımız, müsahibələrimiz devam edəcək. Söz yenidən sizdədir, Samirə. Yalçın, teşekkür ederiz size. Hürmet amşaçılar, Hatay'la canlı bağlantı yarattıq. Vəli, yeri gelmişken Türkiye'de fevralın 6-sında baş veren zəlzələdə hayatını itirənlərin sayı artaraq 42.310'a çatıb. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın zəlzələ bölgelerine səfərləri isə devam edir. Ölkə başçısı bu dəfə Osmaniyə şəhərində olub. Bildirib ki, dövlət zəlzələdə dəyən ziyanın aradan qaldırılması üçün əlindən gələni eləyir. Bəzi layihələr icra olunmasa, oxşar hadisələr təkrarlana bilər, deyən Erdoğan dağılmış ərazilərin müasir standartlara uyğun bərpa olunacağını vurğulayıb. Kentsel dönüşüm denilen olay olmazsa olmazdır. İşte onun bedellerini ödüyoruz. Ben diyorum ki vatandaşlarıma, ne olur bize yeni yeni bedeller ödetmeyin. Bu kentsel dönüşümü muhakkak yapmamız lazım. Ağırına hafifine bakmadan şehirlerimizi bütünüyle yeniden inşa edecek bir yaklaşımla hareket ediyoruz. Tıpkı şehir merkezlerimiz gibi köylerimizi de bir yıl içinde ayağa kaldırmayı hedefliyoruz. Toplamda 70 bin köy evimizi ahırıyla, bahçesiyle, parkıyla, kendi özgün mimarisine uygun şekilde yaparak hak sahiplerine teslim edeceğiz. Azərbaycanın Türkiyənin zəlzələ bölgəsinə göndərdiyi humanitar yardımın həcmi açıqlanıb. Bu barədə Xarici İşlər Nazirliyi Twitter hesabında paylaşım eləyib. Bugünə qədər Azərbaycandan Türkiyəyə 867 nəfər xilas etmə və tibbi personal, 2 mobil səhra hospitalı, 6872 çadır, 4 səhra mətbəxi, 899 generator, 239819 ədəd zəruri ləvazimat və məhsullar, 318270
73 istigeyim, 1.412.594 ədəd dərman və tibb ləvazimatı, 12.790 ədəd qızdırıcı və texniki avadanlıq, 183 konteyner tipli mobil ev, hökumət, dövlət qurumları, hüquq və fiziki şəxslər tərəfindən 24.900.000 maddi yardım göndərilib. Eyni zamanda təcili tibbi yardım, yanğın söndürmə, AFAD və rəsmi axtarış xilas etmə maşınları pulsuz yanacaqla təmin olunub. Humanitar yardım Türkiyəyə 15 təyyarə, 395 yük avtomobili və 25 qatar vaqonu vasitəsilə çatdırılıb. ATV xəbəri izləyirsiniz. İşğaldan azad edilən ərazilərdə daha bir kütləvi məzarlığın olduğu ehtimal olunur. Füzuli rayonu Aşağı Seyid Əhmədli kəndində 1-ci Qarabağ müharibəsi zamanı Azərbaycanların mina bastırıldığı ehtimal edilən ərazini mənfur ermənilər həm də minalaşdırıblar. Əməkdaşlarımız Röya Qarabağlı və Qəhrəman Məmmədov bu təhlükəli ərazidə olub. Bir reportajları da var, izləyək. Yolumuz təhlükəli, eyni zamanda da 30 il itkin düşən insanların taleyinə işıq salınacaq yerədir. Ona görə də anamanın maşınları ilə yola davam edirik. Viran qalan evlər, yarımçıq qalan ömürlər, bir də 30 illik həsrət. Aşağı Seyid Əhmədli kəndi 200-250 evdən ibarət olub. Bugün mina təmizləmə əməliyyatlarında məlum olur ki, evlərdən çox minalar mövcuddur bu kənddə. Bu da erməni xislətinin bariz nümunəsidir və onlar öz təhlükəsizliyini təmin etmək üçün bu səngərlərdən istifadə ediblər. Demək olar ki, kəndin böyük bir hissəsi səngərlərdən ibarətdir. İnsanları öz dədə-baba yurtlarından qovmaq, uşaq qadın demədən günahsız ömürlərə son qoymaq erməni vandallığının əyani göstəricisidir. Amma sən demə, bu düşmənçiliyin görmədiyimiz başqa bir üzü də varmış. Torpaqların işğaldan azad edilməsi ilə bir çox qaranlıq məqamların da üstü açıldı. Şahid ifadələrinə görə, məhz bu ərazidə kütləvi məzarlıq mövcuddur. Amma burada da erməni xisləti, erməni insanlıqdan kənar hərəkəti özünü göstərməkdədir. Ərazi kifayət qədər minalarla çirkləndirilib. Məhz biz də bu təhlükəsliyi təmin etmək baxımından uniformalardayıq. Bu ərazi 1-ci Qarabağ savaşı zamanı itkin düşmüş insanların kütləvi məzarlığı deyilən bir ehtimal olunan ərazidəyik. Anam olaraq biz burada 10 gündür ki, artıq əməliyyatlara başlamışıq, həmin ərazidə, ehtimal olunan ərazidə. 10 gün ərzində bu ərazidə artıq 59 ədəd tank ilə min aşkar olub. Düşmən ərazidə kütləvi məzarlığın olduğu ərazini bilir ki, insanlar öz yaxınlarının məzarlarını gəlib axtaracaqlar. Həmin ərazini çoxlu sayda minalarla çirkləndiribdir. Torpaqlarımız düşməndən azad edildikdən sonra doğma yurda qayıdan insanların çox ümidləri var. Vətən torpağının ətrini qoxlamaq, hər daşı, hər kəsəyi əziz olan ata-baba evini yenidən görmək, əzizlərinin xatirəsinin yaşadığı məzarlarını ziyarət etmək, taleyindən naməlum qaldığı doğmalarından bir xəbər almaq. Elə mənfur düşmənin də bu əraziləri minalamasında məqsəd bu ümidləri yenidən puç etmək idi. Lakin şəhid qanı bahasına geri alınan vətən torpağına sevgini mina partlayışı məhv etməyə nail olmayacaq. Mənfur düşmən müxtəlif tip minalardan istifadə edir. Həmçinin özlərinin istehsalı olan PMN tipli minaları vardır. Və bundan əlavə tələ məftillə işə düşən və sürpriz tipli minalardan istifadə edirlər. PM62 tipli mina var. Bunun üst tərəfi korpus hissəsi boyutlarındandır. Tərkibində minimum metal olduğu üçün bunu tapmaq çətinlik yaradır. Tapılmır demirəm, amma çətinlik yaradır mina axtaranlar üçün. Təbii ki, azərbaycanlılar öz dədə-baba yurtlarına tam təhlükəsiz qayıdacaqlar. 30 il düşmənin bu torpaqlarda etdiyi zülümlər, naməlum qalan talelər axır əvvəl bilinəcək. Amma Ermənistan tərəfi bu etdiklərindən utanacaqmı, onu bilmirik. Röya Qarabağlı, Qəhrəman Məmmədov, ATV Xəbər.
Qarabağ İqtisadi rayonunda faydalı yataqların qanunsuz istismarına qarşı Laçın Xankəndi yolunda keçirilən aksiya artıq 72 gündür davam edir və bugün də Rusiya Sülhməramlı kontingentinə və Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus nəqliyyat vasitələrinin ərazidən maneəsiz keçidi baş tutub. Komitəyə aid avtomobillərdə erməni əsilli şəxslər olub. Azərbaycan ərazilərində faydalı yataqlarının qanunsuz istismarına və bunun yaratdığı ekoloji terora qarşı ötən il dekabrın 12-sində başlayan aksiyaların 72 günü geridə qalır. Aksiyanın davam etməsinə baxmayaraq, Xankəndi-Laçın yolu humanitar məqsədlər üçün daim açıqdır. Hər gün bu yoldan keçən Rusiya sülhməramları və Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus avtomobillərin maneəsiz hərəkəti bunun əyani sübutudur. Hazırda yolun Xankəndi istiqamətindəyik və səhərin ilk xəbəri operatorımız göstərsin. Xankəndinin Laçın istiqamətinə Beynəlxalq Qızıl Xaç Komitəsinin avtomobillərinin hərəkətidir. Ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşlar da var ki, hazırda elə Beynəlxalq Qızıl Xaç Komitəsinin avtomobilləri vasitəsilə Laçın istiqamətinə hərəkət edirlər. Ekofeallar yüksək əhval-ruhiyyə ilə aksiyanı davam etdirirlər. Onlar Azərbaycan, İngiliz və Rus dillərində şuarlar səsləndirərək ekoloji cinayətə son qoyulmasını tələb edirlər. Right for nature, right for life. Right for nature, right for life. Ekoloji cinayətlərə son. Ekoloji cinayətlərə son. Hava şəraitində asılı olmayaraq istiyi, soyuq. Biz burada dinz aksiyanı davam etdirəcəyik. Torpaqlarımızda olan təbii sərvətlərimizin istismarına qarşı çıxırıq və bu istismar sonlandırana qədər biz öz tələblərimizdən geri dönməyəcəyik. Qanunsuz istismara qarşı etiraz aksiyası gecə saatlarında da keçirilir. Ekofeallar və qeyri-hökumət təşkilatları nümayəndələri tələbləri yerinə yetirilənə qədər aksiyanı davam etdirməkdə israrlıdır. Ətrafda gördüyünüz hər kəs ilk gündəki kimi enerjilidir. Aksiyamızın əsas məqsədi sərvətlərimizin qeyri-qanuni talanmasının qarşısının alınmasıdır. Təbiət naminə birləşmişik və tələblərimiz yerinə yetənə qədər ekoloji aksiyanı davam etdirəcək. Elnur Tofiq, Səhra Cazadoğlu, Rüstəm Mikayılzadə, Rauf Məmmədov, AzTV Xəbər. Hazırda biz ekofeyalların Laçın-Xankəndi yolunda artıq 72 gündür davam edən dinc aksiyasının gedişatını öyrənmək üçün Şuşaya bağlanırıq. Aksiyadan ən son xəbərləri əməkdaşımız Elnur Tofiq çatıracaq. Salam Elnur, efirdəsiz, işləyirik sizin. Salam Samirə, axşamınız xeyirli olsun. Daha bir günün sonuna çatırıq. 72-ci gündə başa çatmaq üzrədir ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Bu səsləri eşidirsinizsə, demək tələblər hələ də ödənməmiş qalmaqdadır. Aksiya iştirakçıları özləri bildirirlər ki, tələblər yerinə yetirilənə qədər aksiyanı davam etdirəcəklər, şuarlar səsləndirib tələblər irəli sürüləcək və yolun hər iki istiqamətində yenə şuarlar səsləndirilir, yenə tələblər irəli sürülür və tələblər çox sadədir. Ərazilərimizdəki ekoloji terror dayandırılsın, müvafiq qurumların, monitoring qrupları həmin əraziyə səfəri təmin edilsin. Artıq 72 gündə başa çatır və qarlı, şaxtalı havada aksiya davam edir yenə və bildirim ki, hazırda Şuşada çox soyuq hava hökm sürür. Gün ərzində qısa fasilələrlə Şuşaya yenidən qar yağdı və hazırda külək var, şaxtalı hava hökm sürür. Amma aksiya iştirakçıları elə ilk gündə olduğu kimi yüksək əhval ruhiyyə ilə öz dinc mübarizə və mücadilələrini davam etdirirlər. Bəli, aksiya dinc aksiyadır. Bu gündə ümumilikdə 69 avtomobilin bu ərazidən keçidi təmin olundu aksiya iştirakçıları tərəfindən və bildirim ki, onlardan 14-ü Beynəlxalq Qızıl Xaç Komitəsinin avtomobilləri oldu ki, səhər saatlarında ilk elə avtomobil karvanı olaraq aksiya keçirilən yerdən hərəkət etdilər. Həmişə olduğu kimi hər iki istiqamətə hərəkət edərkən avtomobillərin içərisində erməni əsilli vətəndaşların olduğunu da biz
qeydə almış olduq. Digər avtomobillər isə humanitar yükləri daşıyan ərazilərimizə müvəqqəti dayanandı. Rusiya sülh məramlı kontingentinin avtomobilləri oldu və bütün humanitar yükləri daşıyan, humanitar məqsədli hərəkət üçün yol açıqdır. Elə, amma qanunsuz yüklərin daşınmasında artıq 72 gündür ki, dayandırıb bu aksiya iştirakçıları, yəni bu yerdən artıq qanunsuz yüklər daşınmır, yol təyinatı üzrə istifadə olunur, yəni aksiya isə davam edir. İştirakçılar yüksək qətiyyətlə, əzimlə aksiyalarını davam etdirəcəklərini bildirirlər və onlarla biz həm söhbət oluruq, onların fikirlərini öyrənirik və onlar da bildirirlər ki, bura suveren Azərbaycan ərazisidir və elə seyrat göstərsin bayraqları. Bəli, bu bayraqlar olan ərazidə keçirilir aksiya və suveren Azərbaycan ərazilərində keçirilən aksiya elə suveren Azərbaycan ərazilərində törədilən ekoloji cinayətin dayandırılmasına xidmət edir. Samirə, gün ərzində baş verənlər bunlardan ibarət idi. Çalışdıq nələr varsa bunların hamısı haqqında sizə, tamaşaçılarımıza məlumat verək. Bizdən hələlik bu qədər, sözü yenidən sizə buraxırıq. Elnur, təşəkkür edirik sizə. Hörmətli tamaşaçılar, Şuşaya canlı bağlantımız olmuşdu ekofəalların aksiyası ilə bağlı. Rusiyanı döyüş meydanında məğlub etmək mümkün deyil. Vladimir Putin Federal Məclisə müraciətində daha nələr dedi? ASTV xəbərin Moskvadan birbaşa bağlantısında hansı detallara diqqət çəkiləcək? Bəs Brüsseldə NATO, Avropa İttifaqı və Ukrayna arasında üç tərəfli formatda keçirilən görüşdə hansı qərarlar alındı? Rusiyanı döyüş meydanında məğlub etmək mümkün deyil. Rusiya prezidenti Vladimir Putin Federal Məclisə ənənəvi müraciətində belə deyib. Putin gözlənildiyi kimi əsasən Ukrayna münaqişəsi və Qərbin Rusiyaya olan münasibətindən danışıb. В период кардинальных, необратимых Vladimir Putin Federal Məclisə müraciətində yenidən Qərbi Ukraynada müharibəni qızışdırmaqda ittiham edib. O vurğulayıb ki, Rusiya təhlükəsizliklə bağlı Qərblə dialoqa açıq olub, lakin bunun müqabilində riyakar reaksiya və NATO-nun genişlənməsini görüb. Şərəf, etibar və ədəb anlayışı Qərb üçün deyil, deyə Rusiya prezidenti vurğulayıb. O bildirib ki, rəsmi Kiyev öz xalqının deyil, üçüncü ölkələrin maraqlarını qoruyur. Putin xüsusi əməliyyat adlanan əməliyyatın Rusiya Federasiyasını müdafiə etmək və nasist təhlükəsini aradan qaldırmaq üçün başladığı barədə iddialarını təkrarlayıb. Onun sözlərinə görə, Rusiya Donbas problemlərinin sülh yolu ilə həlli üçün mümkün olan hər şeyi edib. Lakin bizim arxamızdan tamamilə ilə fərqli ssenari hazırlanırdı, deyə Putin qeyd edib. O bildirib ki, indi söhbət Rusiyanın mövcudluğundan gedir. Qərb elitası, onların sözü ilə desək, Rusiyanı strateji məğlubiyyətə uğratmaq niyyətini gizlətmir. Bu nə deməkdir? Bizim üçün bu nədir? Bu, bizi birdəfəli bitirmək deməkdir. Yəni, onlar lokal münaqişəni qlobal qarşıdurmaya çevirmək istəyirlər. Bununla yanaşı Rusiya prezidenti hələ də əmindir ki, Rusiyanı döyüş meydanında məğlub etmək mümkün deyil. Vladimir Putin bir çox Rusiya silahlarının qərb analoqlarını üstələdiyini hesab edir. Silah və texnikamızın bir çoxu öz xüsusiyyətlərinə görə xarici analoqlardan xeyli üstündür. İndi qarşımızda duran vəzifə onların kütləvi istehsalını artırmaqdır və bu cür işlər davam edir. Bu işlərin tempi durmadan artır. Vladimir Putin qeyd edib ki, müasir dünyada sivil adlandırılan ölkələrə və bütün qalanlara bölünmə olmamalıdır və Rusiya Federasiyası bu ideyanı müdafiə edəcək. Xavər Əliyeva, Könül Məmmədova, ASTV Xəbər. Rusiya prezidenti Federal Məclisə müraciətində başqa mətləblərə də toxunub. Ölkəsi üçün faydalı gördüyü bəzi məsələləri açıqlayıb. Bu barədə isə elə Moskvadan efirimizə bağlanan xüsusi müxbirimiz Zakir Musayev danışacaq. Zakir, hər vaxtınız xeyir olsun. Rusiya prezidentinin çıxışında daha hansı məqamlar diqqət çəkib? Eşidirik, siz efirdəsiniz.
Bəli, hər vaxtınız xeyir, Samirə. Artıq məlum olduğu kimi bugün Rusiya Prezidentinin Federal Məclisə müraciəti baş tutdu və 1 saat 45 dəqiqə ərzində yayımlanan müraciəti Rusiya telekanalları ilə yanaşı bir sıra dünya telekanalları da canlı yayımlayırdı. Sözsüz ki, müraciətin əsas və böyük hissəsi Ukraynadakı xüsusi hərbi əməliyyatla bağlı oldu. Putin qeyd etdi ki, Rusiya qərblə konstruktiv dialoga açıqdır və uzun illər təhlükəsizlik sistemi üzərində birgə işləməyi təklif edib. Lakin Qərb Ukraynanı böyük müharibəyə hazırlayırdı və bugün bunu etiraf etdi. Samirə, Rusiya lideri qeyd etdi ki, müharibəni başlayan Qərb olub və Rusiya onu dayandırmaq üçün güc tədbiq edir. Bütün Rusiya xalqına da təşəkkür edən Vladimir Putin 24-cü ildə keçiriləcək prezident seçkilərinin ciddi qanunlara uyğun bütün demokratik prosedurlara riayət olunmaqla keçiriləcəyini də vurğuladı. Putin ali təhsildə ciddi dəyişikliklərin vaxtı çatdığını da qeyd etdi və bildirdi ki, Sovet təhsil sistemi ilə müasir təcrübənin sintezi lazımdır. Federal Məclisə müraciətində Vladimir Putin bildirdi ki, Rusiya strateji hücum silahlarının azaldılması müqaviləsində iştirakını dayandırır. Yəni, müqavilədən çıxmır, sadəcə olaraq iştirakını dayandırır. Onun sözlərinə görə, Vaşinqton nüvə silahını təbii sınağı haqqında düşünür və Amerika bunu ilk etsə, Rusiya Müdafiə Nazirliyi və Rosatom Rusiyanın nüvə silahını sınaqdan keçirməyə hazır olduğunu tam təmin etməlidir. Həlak olmuş əsgər və veteranların ailələrinə yardım üçün xüsusi fondun yaradılmasından, ölkədəki iqtisadi və sosial siyasətdən də danışan Putin sonda haqq bizim tərəfimizdədir sözləri ilə müraciətini başa çatdırdı. Rusiya bürosundan da mənim bugünə çatdırmaq istədiyim bunlardan ibarət edir. Samirə, söz yenidən sizdədir. Zakir, təşəkkür edirik sizə. Hörmətli tamaşaçılar, Moskva ilə birbaşa bağlantımızı izlədiniz. Brüsseldən NATO, Avropa İttifaqı və Ukrayna arasında 3 tərəfli formatda ilk görüş keçirilib və görüşdən sonra NATO-nun baş katibi Jens Stoltenberg, Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrell və Ukraynanın xarici işlər naziri Dmitri Kuleba mətbuata açıqlamalarla çıxış ediblər. Rusiya işğalından bir il keçib, lakin biz prezident Putinin sülhə hazırlaşdığına dair heç bir işarə görmürük. Əksinə, bugün o açıq-aşkar göstərdi ki, müharibəni davam etdirməyə hazırlaşır. NATO-nun baş katibi Jens Stoltenberg müharibənin Rusiya tərəfindən başladığını və bu ölkənin liderinin gərginliyi daha da artırdığını bəyan edib. Rusiyanın yeni hücumlara hazırlaşdığını, əlavə qoşunlar cəlb etdiyini deyən alyans rəhbəri, xüsusilə Çinin Rusiyanı silahla təmin etmə ehtimalının narahatlıq doğurduğunu bildirib. Təşkilat rəhbəri bir daha NATO-nun Ukraynanı lazımı qədər dəstəkləyəcəyini, bu məsələdə Avropa İttifaqı ilə sıx əməkdaşlıq edəcəyini bildirib. Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrell də Ukraynanı ilk gündən dəstəklədiklərini vurğulayıb. Ukraynanın Rusiya tərəfindən işğalının ilk günündən Avropa İttifaqı və NATO nəinki Rusiyanın təcavüzünü şiddətlə qınamaq, həm də Ukraynaya özünü müdafiə etmək imkanı vermək üçün birləşib. Üç tərəfli formatda ilk görüşün səmərəli olduğunu qeyd edən Ukraynanın xarici işlər naziri Dmitri Kuleba isə toplantının ən aktual məsələlərinin həlli baxımından əhəmiyyətinə diqqət çəkib. Diplomat bildirib ki, 2022-ci ilin fevralından Ukrayna və ən yaxın tərəfdaşları 2-ci Dünya müharibəsindən bu yana ən geniş miqyaslı logistik əməliyyat keçirir. Kuleba həll edilməli çox məsələnin olduğunu da vurğulayıb. Nə qədər sıx koordinasiyamız olsa, Ukrayna ordusu bir o qədər tez Rusiya ordusunu Ukrayna ərazisindən çıxarar və Avroatlantik məkanda sülh bir o qədər tez bərpa olunar. Fərdə Abbasova, Röya Qarabağlı, AzTV Xəbər. Ukrayna mövzusu ilə də davam edirik və müharibənin növbəti günü baş verənləri xüsusi müxbirimiz Amal Alışalıdan öyrənəcək. O, Kiyevdən bizimlə birbaşa bağlantıda olacaq. Bugün də cəbhədə vəziyyətin gərgin olduğu Xersonda dinc insanların hücuma məruz qaldığı xəbərlərini aldıq və bu barədə ətraflı məlumat verməyini istəyirik. Amalın, hər vaxtınız xeyir olsun, efirdəsiz, eşidirik. Çox sağ olun, Samirə.
Bəli, həm döyüş meydanlarında, həm də siyasi diplomatik müstəvidə Rusiya-Ukrayna müharibəsi davam edir. Cəbhədən başlayaq dediyiniz kimi, sərhəd, Donetsk və Lugansk vilayətləri şiddətli döyüşlərə səhnə olur. Silahlı qüvvələr qərargahı bildirir ki, Ukrayna cəbhəsinin fiziki və texniki itkiləri var. Rusiya tərəfi də müharibəyə ciddi miqyasda qurbanlar verir. Son 24 saatda Rusiyaya aid 10 ədəd tank, 4 pilotsuz uçuş aparatı və yüzlərlə döyüşçü zərərsizləşdirilib. Cənub cəbhə xəttində də durum gərgindir. Bugün Xersonda avtodayanacağa mərmi düşdü. Nəticədə 21 nəfər xəsarət aldı. Vilayət administrasiyasından gələn son xəbərlərə görə bu mülki şəxslərin 6-sı artıq həlak olub, 15 nəfər isə yaralı vəziyyətdə xəstəxanadadır. Paytaxtda hərbi vəziyyət nəzarət altındadır. Bugün İtaliyanın baş naziri Giorgia Meloni Kiyevdə rəsmi səfərdədir. Prezident Zelenski ilə və hökumət rəsmiləri ilə görüşlər keçirilir. Digər tərəfdən Rusiya prezidentinin müharibəyə dair çıxışı vardı bugün. Birləşmiş Ştatlar prezidenti dünən Kiyevdən, bugün isə Varşavadan önəmli siyasi mesajlar verdi. Diplomatik müstəvidə də durum gərgindir. Günün geniş əks-səda doğuran çıxışlarından biri də Belarus prezidenti Aleksandr Lukaşenkoya məxsusdur. O, yerli media mənsubları ilə görüşdü, geniş formatda çıxış etdi və müharibə məsələsində də toxundu. Belarus prezidenti dedi ki, mənlə Ukraynanın bəzi generalları gizli əlaqəyə çıxıblar və artıq dözə bilmədiklərini, bir an əvvəl təslim olmaq istədiklərini deyirlər. Lukaşenko dediklərini ictimaiyyətə inandıra bilmək üçün sübut olaraq uşaqlarının canına and içdi. Bu diplomatiyada daha əvvəl rastlanmamış bir çıxış tərzi kimi günün diqqət çəkən məqamlarından biri oldu bölgədə. Samir Əkiyevdən bu qədər, söz mərkəzdədir. Amal, təşəkkür edirik sizə, hörmət tamaşaçılar. Ukraynalı canlı bağlantımızı bitiririk, davam edirik. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Ukraynadan sonra bu ölkə ilə həmsərhəd olan Polşaya səfər edib. Varşavada həmkarı Andrzej Duda ilə görüşən Ağ Ev lideri Ukraynaya yardımların çatdırılmasında fəal iştirakına görə Polşaya minnətdarlığını bildirib. Duda isə öz növbəsində Bidenin Ukraynaya səfərini möhtəşəm strateji addım adlandırıb. Liderlər Ukrayna böhranı ilə yanaşı Polşanın təhlükəsizliyi, habelə NATO-nun şərq cinahına hərbi alyansın resurslarının göndərilməsini müzakirə ediblər. Avropanın təhlükəsizliyindən danışan Biden NATO-nun tarixdəki ən mühüm hərbi alyans olduğunu bəyan edib. O, NATO-nun həmişəkindən daha güclü olduğunu deyib. BMT Təhlükəsizlik Şurası Şimali Koreyaya qarşı. Dünyanın gələcək aqibəti necə olacaq? Çindən birbaşa bağlantımızda mövcud vəziyyətlə bağlı bəzi məqamlara aydınlıq gətiriləcək. İran nüvə proqramı ilə bağlı məsələnin həlli üçün diplomatik səylərdə iştirak etməlidir. Bunu Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken Afinada Yunanıstanın Xarici İşlər Naziri ilə strateji dialoqun 4-cü raundunun yekunlarına dair keçirdiyi birgə mətbuat konfransında deyib. Blinken hesab edir ki, nüvə proqramı ilə bağlı çıxılmaz vəziyyətin həlli İrandan asılıdır. Dövlət katibi İranı Rusiyaya pilotsuz təyyarələr verərək Ukraynaya təcavüzə şərait yaratmaqda da itham edib. O əlavə edib ki, Birləşmiş Ştatlar İsraillə birlikdə Tehranın heç vaxt nüvə silahı əldə etməməsini təmin etməyə sadiqdir. We continue to believe that with regard to the nuclear program, biz hələ də diplomatiyanın nüvə proqramı ilə bağlı problemi həll etmək üçün ən təsirli və davamlı yol olduğunu inanırıq. Amma hazırda bu səylər dayanıb, arxa plandadır. Çünki İran sadəcə olaraq bu məsələ ilə ciddi məşğul olmur. Hər şey İranın nə deməsindən və etməsindən, onun diplomatik səylərdə iştirak edib etməyəcəyindən asılıdır. BMT Təhlükəsizlik Şurası Şimali Koreyanın son raket buraxılışları ilə bağlı iclas keçirib, rəsmi Pxenyanın təhdidləri pislənib və diplomatiyaya çağırış olub. Amerika Birləşmiş Ştatları BMT-ni bu məsələdə fəaliyyətsizlikdə ittiham eləyir.
Amerika Birleşmiş Ştatlarının BMT'deki səfiri Linda Thomas Greenfield bildirib ki, Təhlükəsizlik Şurası geçtirliklə Şimali Koreyanın dünya üçün ciddi təhlükə yarada biləcək qeyri-qanuni nüvə arsenalı yaratmaq səylərinə qarşı çıxmalıdır. Vaşinqtondan başqa Albaniya, Ekvador, Fransa, Yaponiya, Malta, Mozambik, Koreya Respublikası, İsveçrə, Birleşmiş Ərəb Əmirlikləri və Böyük Britaniyada qınaqlara qoşularaq Pxenyanı diplomatiyaya çağırıb. Şuranın hərəkətsizliyi biabırçılıqdan daha pisdir, təhlükəlidir. İndi Təhlükəsizlik Şurası çox gec olmadan Koreya Yarımadasında sülh yolu ilə həll istiqamətində birgə işləməlidir. Şura 2017-ci ildə olduğu kimi bu tələsik təxribatın genişlənən modelini pisləmək üçün yekdilliklə çıxış etməlidir. Şimali Koreyaya əlavə təzyiqin konstruktiv olmayacağını iddia edən Çin və Rusiya tərəfi isə Təhlükəsizlik Şurasının hər hansı növbəti addımına qarşı çıxaraq birgə bəyanatı dəstəkləməyib. Çinin BMT-dəki nümayəndəsi qeyd edib ki, Koreya Xalq Demokratik Respublikasına qarşı sanksiyaların eskalasiyası vəziyyəti daha da çıxılmaz edəcək. Çin hesab edir ki, problemi həll etmək üçün bütün tərəflər nüvə silahının yayılmamasına düzgün yanaşmalı, ikili standartlardan qaçmalıdır. Çin, regional sülh və sabitliyin qorunmasının böyük mənzərəsini nəzərə alaraq bütün tərəfləri təmkinli olmağa, iki tərəfli yanaşma, mərhələli və sinxronlaşdırılmış prinsip əsasında yarımadanın siyasi nizamlanması prosesini birgə təşviq etməyə çağırır. Çin bu məsələdə konstruktiv rol oynamağa davam etməyə hazırdır. Qeyd edək ki, Pxenyan 2022-ci ilin əvvəlindən 4-ü 2023-cü ildə olmaqla 9 uzaq mənzilli ballistik raket sınağı keçirib. Koreya Mərkəzi Xəbər Agentliyi Şimali Koreyanın kifayət qədər raketə malik olduğunu və eyni zamanda bütün aerodromlara hücum edə biləcəyini bildirib. Dilnavaz Məmmədova, İlkin Cəlilzadə, ASTV Xəbər. Amerika Birləşmiş Ştatları və Çin təkcə Şimali Koreya məsələsində fikir ayrılığı yaşamır. Son vaxtlar bu iki dünya nəhəngi arasında siyasi gərginlik ən pik həddə çatıb və bununla bağlı Pekindən bizimlə bağlantıda olan xüsusi müxbirimiz Afaq Cəfərova danışacaq. Afaq, hər vaxtınız xeyir olsun. Mövzu haqqında təfərrüatları sizdən eşitmək istəyirik. Buyurun. Axşamınız xeyir. Samirə, son günlər Rusiya-Ukrayna müharibəsi fonunda Çin ilə Amerika Birləşmiş Ştatları arasında onsuz da gərgin olan münasibətlər bir az daha tarıma çəkilib. Belə ki, ard-arda hər iki tərəfin səsləndirdiyi açıqlamalar iki dövlət arasında gərginliyin hələ yaxın zamanlarda səngiməyəcəyini vəd edir. Müharibə başlayandan bəri Amerika Birləşmiş Ştatları rəsmiləri bir neçə dəfə rəsmi Pekinə Rusiya iqtisadi, texnoloji və hərbi dəstək göstərməmək barədə xəbərdarlıq eləyib. Sonuncu polemika isə Münhen Təhlükəsizlik Konferansı çərçivəsində Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken ilə Çin Komünist Partiyasının Xarici Əlaqələr Komitəsinin rəhbəri Van İnin görüşündə olub. Əslində, Vaşinqton və Pekin arasındakı siyasi gərginlik son günlər Amerika Birləşmiş Ştatları səmasında pilotsuz hava şarlarının müşahidə olunması və bu şarların Çindən kəşfiyyat məqsədi ilə göndərilməsi barədə mülahisələrdən sonra daha da dərinləşib. Çin isə şarların sadəcə olaraq elmi məqsədlər üçün istifadə olunduğunu qeyd edir. Məhz sözü gedən məsələdən sonra Antony Blinken Çinə planlaşdırılan səfərini ləğv etmişdi. Bu cür gərginlik fonunda Çinin əsas diplomatı Van İnin Rusiya səfər edəcəyi barədə də məlumatlar açıqlanıb. Çinin Xarici İşlər Naziri Çin Qan isə bugün Pekində Təhlükəsizlik Forumunda çıxışı zamanı Qərb dövlətlərini Ukraynadakı müharibənin qızışdırılmasını, habelə günahı Çinə atmağı və Ukrayna bugün Tayvan sabah ideyasının təbliğini dayandırmağa çağırıb. Bəlli olduğu kimi bəzi qərb dövlətlərinin rəsmiləri və ekspertləri Rusiyanın Ukraynaya hərbi müdaxiləsinin və mümkün qələbəsinin Çini Tayvana müdaxiləyə sövq edəcəyini iddia edir. Çin tərəfi isə müharibə başlayandan bəri qərbi, xüsusən də
Amerika Birleşmiş Ştatlarını ve NATO'nu Ukraynadaki münaqişəni qızışdırmaqda, o cümlədən Ukrayna silah ve hərbi texnika dəstəyi ilə müharibənin uzanmasına ve insan tələfatının, dağıntıların çoxalmasına səbəb olmaqda ittiham edir. Rəsmi Pekin Çin-Rusiya münasibətlərinin üçüncü ölkəyə qarşı yönəlmədiyini bəyan edib. Çin tərəfi qərb ölkələrinin Rusiyaya tətbiq etdiyi bir tərəfli sanksiyalara qoşulmadığını da bəyan edib. Samirə. Teşekkür ederim Yafak. Hörmətli tamaşaçılar, devam edir ki, uçqun səbəbindən ötən gündən bağlı olan Gürcüstan-Türkiyə yolu artıq açılıb və yolda uzun bir növbə yaranan yük və minik avtomobillərinin hərəkəti də tamamilə bərpa olunub. Onların arasında Azərbaycandan Türkiyəyə humanitar yardım aparan tırlar da var. Və onu da qeyd eləyək ki, ötən gün, günün ikinci yarısında Batumi-Sarpi yolunda qaya uçqunu baş vermişdi. Qaya parçaları çox böyük olduğundan onu ərazidən təmizləmək mümkün olmamışdı. Bugün günün ikinci yarısında Acaristan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin əməkdaşları qaya parçalarını partladaraq yolun açılmasına müvəffəq ola biliblər. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə əlaqədar ölkənin aparıcı vətəndaş cəmiyyəti təşkilatlarının üzvləri Naxçıvana səfər ediblər. Səfər çərçivəsində Naxçıvanda ümummilli lideri həsr olunan Heydər Əliyev və vətəndaş cəmiyyəti quruculuğu mövzusunda konferans keçirilib. Naxçıvana səfər çərçivəsində əvvəlcə qonaqlar Heydər Əliyev muzeyi ilə tanış olublar. Muzeydə Ulu Öndərin zəngin həyat yolu və fəaliyyəti barədə geniş məlumat verilib. Bu il çərçivəsində vətəndaş cəmiyyətinin ayrı-ayrı institutları tərəfindən müxtəlif tədbirlər həyata keçirilir. Amma belə bir təşəbbüs irəli sürüldü ki, bütün vətəndaş cəmiyyəti institutları, həmkarlar təşkilatları, qeyri-hökumət təşkilatları, veteran və ağsaqqallar təşkilatları, o cümlədən media qurumları da birlikdə Ulu Öndərin həyatının böyük hissəsini həsr elədiyi Naxçıvana səfər edək. Mən xüsusilə qeyd eləmək istəyirəm ki, vətəndaş cəmiyyəti institutlarının ilk dəfə bu tərkibdə səfəridir. Təqribən 150 qeyri-hökumət təşkilatı, təqribən 100 həmkarlar ittifaqı və ağsaqqallar təşkilatının nümayəndələri burada təmsil olunur. Sonra Heydər Əliyev sarayında Heydər Əliyev və vətəndaş cəmiyyəti quruculuğu mövzusunda konferans keçirildi. Çıxışçılar bildirdilər ki, ölkəmizin ən böyük nailiyyətləri məhz Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Qeyd olundu ki, vətəndaş cəmiyyətinin təşəkkülündə və ölkənin əsas hərəkət verici qüvvələrindən birinə çevrilməsində ümumilli lider Heydər Əliyevin müstəsna xidmətləri olub. Məhz onun təşəbbüsü ilə 1995-ci ildə qəbul edilən yeni və müstəqil Azərbaycanın ilk konstitusiyası ölkənin gələcək inkişaf prioritetlərini müəyyənləşdirib. Daha sonra ümumilli lider Heydər Əliyevin vətəndaş cəmiyyəti quruculuğu sayəsində həyata keçirdiyi geniş miqyaslı işlərdən danışıldı. Bugünkü konferans ona görə böyük əhəmiyyət kəsb edib ki, ötən illər ərzində ölkəmizdə vətəndaş cəmiyyəti formalaşmış olsa da, fəaliyyəti olsa da, lakin təbii ki, regionlarda bu sahədə işi daha yüksək səviyyə qaldırmaq tələb olunur. Bu sahədə yerli təşəbbüsün daha da geniş yayılması üçün tədbirlər görülməlidir. Bu konferansın Naxçıvanda keçirilməsi təsadüfi deyil. Naxçıvan Azərbaycana və dünyaya Heydər Əliyevi bəxş edən qədim bir diyardır və bu tipli konferanslar, simpozyumlar il boyu Azərbaycanın müxtəlif regionlarında həyata keçiriləcək. Eyni zamanda Qeydlər Dövlət Dəstəyi Agentliyi Heydər Əliyev ili çərçivəsində müsabiqə elanını da nəzərdə tutur. Konferansdan sonra qonaqlar Duzdağ Fizioterapiya Mərkəzi ilə tanış oldular. Qonaqlara burada xəstəlikləri olan vətəndaşların qəbulu və müalicə prosedurları haqda məlumat verildi. Niftulla Məmmədli, Səbinə Bayramova, ASTV Xəbər. Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti uzadılıb. Nazirlər Kabineti bu barədə qərar verib. Koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədilə xüsusi karantin rejiminin müddəti 1 may saat 06:00-dək uzadılıb. Azərbaycanın teatr və kino aktyoru, xalq artisti, prezident təqaüdçüsü, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aparıcı, səhnə ustası, beynəlxalq teatr festivallarının mükafatçısı Ramiz Novruz vəfat edib. Xalq artisti Bakının Qurd Qapısı qəbristanlığında dəfn edilib. Allah rəhmət eləsin.
Azərbaycanın teatr və kino aktyoru Ramiz Novruz uzun sürən xəstəlikdən sonra 67 yaşında dünyasını dəyişib. Xalq artisti Bakının Qurd Qapısı qəbristanlığında dəfn edildi. Dəfn mərasimində sənətkarın bütün dostları iştirak edirdi. Heç kim bu itki ilə barışa bilmirdi. Azərbaycan mədəniyyətinə, Azərbaycan teatr sənətinə, Akademik Milli Dram Teatrının kollektivi üçün Ramiz Novruzovun xalq artistinin həyatını itirməsi bizim üçün çox böyük bir itkidir. 1955-ci il mayın 25-də Biləsuvar rayonunun Səmədabad qəsəbəsində dünyaya gələn Ramiz Novruz orta məktəbi bitirdikdən sonra 1974-cü ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyorluğu fakültəsinə daxil olub. Təyinatla Hüseyn Ərəblinski adına Sumqayıt Dövlət Dram Teatrına göndərilib. 1981-ci ildə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının truppasına daxil olub. Elə ilk günlərdən teatrda hazırlanan tamaşalarda ona iri həcimli və mürəkkəb xarakterli rollar tapşırılıb. Teatra qədəm qoyandan çox gözəl rolları olur. Hətta Vaqif dramında onun Qacar rolündə çıxışı, mən də qarşısında Vidadi rolündə çıxış eləmişəm. Ramiz uzun illər işlədiyi dövrdə çox bir-birindən maraqlı obrazlar yaratdı. Sənətkar kino sahəsində də yadda qalan obrazlar yaradıb. O, Nizami filmində Dərbənd elçisi, Sizi dünyalar qədər sevirdim filmində General Həzi Aslanov kimi rollara çəkilib. Topal Teymur, Kreyser sanatası, Antoni və Kleopatra, Dodaqdan qəlbə, Yad qızı tamaşalarında da maraqlı obrazların müəllifi olub. Ramiz Novruz Azərbaycan xalqının yaddaşında bu rolların mahir ifaçısı, dostlarının xatirində isə həm də gözəl qəlbli insan kimi qaldı. Mən Ramizdən çoxdan tanışam. Hədisi 80-ci illərdən bir yerdə Sumqayıtda da işləmişdik. Sonra gəldik, burada da bir yerdə işlədik. Bir neçə filmdə də işlədik. Həm insan kimi, həm aktör kimi, həm dost kimi, həm qardaş kimi çox belə yaxınıdır. Allah rəhmət eləsin. Dəfn mərasimində iştirak edən hər kəsin sənətkarla bağlı bir xatirəsi vardı. Ramizlə biz uzun illərin dostu idik. Belə səmimi dost idik. Əsasən də cavanları çox xoşlayırdım. Cavanlarla əlaqə qurmaq, söhbət eləmək, sənət mübadiləsi eləmək dünyalara dəyən bir adam idi. Həmişə deyirlər, ona general deyirlər. Allah sənə rəhmət etsin, general. Elə sənətimizin generalı idi. Teatr sənətindəki xidmətlərinə görə Ramiz Novruzov 1993-cü ildə Azərbaycan Respublikasının əməkdar artisti, 1998-ci ildə isə xalq artisti fəxri adlarına layiq görülüb. Xavər Zayrova, Səkinə Bababəyova, ASTV Xəbər. Hörmətli tamaşaçılar, qədim türklərin üç hissəyə böldüyü qışın son günlərində Boz aydayıq və Novruzun carçısı olan 4 çərşənbə də elə məhz bu aya təsadüf eləyir. Yazın qırxlıq çağı adlanan bu mövsümdə su, od, yel və torpaq çərşənbəsi xüsusilə qeyd olunur və təbiətin oyanışının müjdəsini verən ilk su çərşənbəsinin adət ənənələri haqqında Xəyalə Quliyevanın reportajında. Baharın gəlişindən xəbər verən ilk su çərşənbəmiz. Xalq arasında gözəl çərşənbə, özəl çərşənbə sular Novruzu kimi də bilinir. Tarixi çox qədimlərə gedib çıxan su çərşənbəsi necə qeyd olunur? Xalqımızın gözəl ənənəvi bayramıdır, su çərşənbəsidir, təmizlik, paklıq simvoludur. Çərşənbəmiz mübarək. Çərşənbəsi Novruzun ilk çərşənbəsidir. Bu münasibətlə xalqımızı təbrik edirəm. İnşallah bu bizə düşərli olar. Xalqımızın bayram adətləri qədim və zəngindir. Onların içərisində baharın qarşılanması ilə bağlı olan çərşənbələr xüsusi yer tutur. Bir ay əvvəldən başlanan bayram hazırlıqları hər çərşənbədə ardıcıllıqla həyata keçirilir. Xalqımızın xeyirxah, nikbin dəyərlərini min illərlə özündə daşıyan çərşənbə ənənələri bugün də yaşadılır. Axır çərşənbələrdən ilk qeyd olunanı su çərşənbəsidir və o da belə bir demək inanc üzərində qurulub ki, yaradılışın əsasında su durur. Ona görə su çərşənbəsində bununla bağlı adətlər icra edirlər. Su üzərinə gedilir, evə təmiz su gətirilir və demək su atılır adamın arxasınca və s. və bütün bu su tərkibində su olan, sudan istifadə olunan adətlərin istifadəsi bu həmin su çərşənbəsi günü gerçəkləşdirilir.
su çərşənbəsi ilə bağlı unudulmaqda olan adətlərdən biri də budur ki, çərşənbə axşamı qızlar saçından kəsib axan çaya atarmış ki, bütün arzuları Çin olsun. Axar çaydan gətirilən suyu quyulara, ağaçların dibinə, evlərə səpərmişlər ki, həmin il ruzili bərəkətli olsun. Bəs görəsən, Novruz adətlərindən hansılar günümüzə qədər qorunub saxlanılıb? Süfrə bəzənilmiş, səmənisi qoyulmuş, sıya ait nə hərfdar şeylər varsa, məsəl üçün səmənidir, sümbüldür, sucuqdur. Yəni belə müəyyən şeyləri qoyularmış süfrənin üstünə ki, bu bizim adətimiz, ənənəmizdir. İlk çərşənbədə su üstündən 3 dəfə atılandan sonra həmin axar suyun uzaq yerində bir saxsı qap sındırılıb, nə dərd bəlamız varsa bu saxsı ilə getsin deyirlər. Su çərşənbəsində evin damına buğda atırlar ki, bərəkət artıq olsun. Həmçinin un çuvalının ağzını açıq qoyurlar ki, bərəkət paylananda bağlı qalmasın. Suda mübarəklik, müqəddəslik var. Qarşıdan gələn baharımız da su kimi uğur gətirsin. İlk çərşənbəmiz mübarək. Xəyalə Quliyeva, Elşad Heydərov, ASTV Xəbər. Bəli, bahar dünyamıza tək uğur gətirsin. Və sonda qaynar xəttimizi diqqətinizə çatdırırıq. Hörmət tamaşaçılar 051-511-1956 nömrəsinə zəng eləyib. Qarşılaşdığınız hadisələr, mövzular, təklifə yaxud da ki, elə iradlarınız barədə məlumat verə bilərsiniz. Həm də WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hörmətli tamaşaçılar, saatın əsas xəbərlərini təqdim etdik. Görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.